Hər vaxt xeyir olsun izləyicilərim. Bugün Masazırda gözəl bir yerdə yerləşən mənzilimiz, bina mənzilimiz satışa onu sizə çəkib təqdim edirəm. Bu binamızın üz görünüşüdür. Gördüyünüz kimi var parkovka yeri, maşın saxlamağa 24 saat Megastore işləyir. Market mağazini, marketi var. Əsas yolun prospektindədir. 8 mərtəbənin 8 mərtəbəsində yerləşir Padmaya. Daxil olub evin mənzilini içərisində sizə çəkib təqdim edəcəm. Gördüyünüz Plavlıqdaz marketimiz. Hörmətli izləyicilərimiz, evin içinə daxil olduq, mənzilimizin içinə daxil olduq. 8 mərtəbənin 8 mərtəbədir. Liftdən olanda 7'dir. Düz Mansara kimi qalır. Obyekti çıxandan sonra 7 sayılır. Obyektdən bir yerdə 8 mərtəbəlidir. Vurğuluyum ki, çölün üzündə çəkdi 24 saat işləyən marketi, parkovka yeri hamısı qaydasındadır. Evimiz təmirsiz satılır bu vəziyyətdə. İrəliyən dəqiqələrdə qiymətində deyəcəm. Evimiz 63 kvadrat 10.7'dir. 63 kvadrat 10.7 Radnoy 2 otaqdır. Gördüyünüz kimi belə geniş dəhlizi, dəhliz vasitəsindən də otaqlara bölünür. Gördüyünüz kimi evimiz işıqlı evdir. Yəni işığı yox, padmayaqdır. Gördüyünüz kimi tam işıqlı evdir. Bu evimizin mətbəx hissəsidir. Addenli gördüyünüz kimi. Dəhlizimizin də sağ tərəfində belə bir geniş sanitar qovşağı yerləşir. Bu isə belə bir geniş yataq otağı. Fərq eləmir. Buranda yataq otağı eləyə bilərsiniz. Ya qonaq otağı eləyə bilərsiniz. Fərq eləmir. Bu ikisinin iki otaqları. Və gördüyünüz kimi də belə bir qonaq otağı. Yəni ya buranın qonaq otağı, ya buranın fərq eləmir. Eyni proyektdədir. Eyni kvadratdadır. Geniş, bax belə bu cürlə. Bu otağımızdan da eyvana çıxışımız. Bax gördüyünüz kimi eyvana çıxışımız. Əsas yol prospekti, Megastore. Gördüğünüz ikinci Aras inşaat tam yolun üzerinde yerleşir. Gördüğünüz kimi evimiz yani axırıncı mərtəbədir. Axırıncı mərtəbə kimi də 2 dənə qoşa lifti var. Çox səliqəli mənzildir. Bax hündürlüyünü də görürsünüz də. Yanı çəp deyil. Və bu cürlə genişdir. Kvadratı bir daha vurğuluyum ki 63.7'dir. Evimizin ümumi qiyməti 55.000 manata deyilir. Real alıcılara endirim olacaq. Sağ olun, var olun. Kanala abunə olmağı unutmayın ki yeni belə evlər çıxırsa baxa biləsiniz.